about this stuff. Yaxşı qardaş. Yi gedir. Gülməhmədov sevərlər. Şey çəki tutmuşam. Uşaq onulara, üçlü olar. Bir dənə belə çəkidi, bir də üç dənə balaca qartdı. Sarısı da. Gülməhmədov sevərlərə burdan salamlayıram. Müşkü idi orada oturdu. Demək istəyirəm, gəlin bu balıqdan tutun. Kanala abunə olmağı unutmayın. Videoya baxandan sonra like eləyərsiniz. Hələlik. Rastgele bir dənə şey gəlmədi. Qardaş. Bu nə qədər olar? Çəki qoy. Nə qədər olar? Ramin yoxdur, tərəzi burada olar da. Ramin var burdadır. Alar o çıxar. Hə, 300 qramlıdır. Bu da cilinə. Nə qədər olar ana? Körbələ tutur. Qəşəydir. Nə açma ana. Açma, atım şokuva. Qəşəy ana. Qolva. 2 kilo yarımdır. Ayo, şəkilə. Elə belələmə, elə aç. 4 kilo da. Aç. Belələyəndə uzun yeri. Bu atay qanı kimi. 2 kilo, 2 kilo olar. 2 kilodan ağırdır. 1 kilo 200, 300 belə. Hə, qəşəydir. Dərəkət. Bu da mağanın balığıdır. Ha, mağanın bu deyil, tağa 2 kilo. Mağamı şvək də tutub, ya, o. Mağa boyu tutub, ala. Ha, mağa da boyu tutub, bayıb olsun sən. Həncələtdin yerini, ala. Çaçıbın olanı. Qəşək. Əbrə gəl. Qardaşlar, bax, sarı sudan gəlmişik, balıq tutmuşuq, bax, çəki balığı, yeri. Hə, biz yeri sən əllə çəkirsən. Hə, ürək sözü, burdan YouTube mən dostlarıma nə deyirsən, maqa? Mən burdan 367 kanal izləyicilərini salamlayıram. Aleyküm salam. Demək istəyirəm ki, qardaşlar, gedin o sarı suda dincəlin. Axşam da gəlin, laf üstündən qəşəy dincəlin. Gəlin qəşəy bişirin bu balıqdan. Nar şərabı ilə. Nar şərabı ilə qəşəy, gülüstanı ilə, qarpızı ilə. Həmin çoğanı ilə, kəsibindən. Kəsibin olanla. Arazın da mehi. Qulağı, elçinin kafesi, İstanbul kafeyi. İmişli dədir, yəni gəlmək istəyən olsa İstanbul kafeyə. Gəlib burda yiyə bilərlər. Maqa, bugün neçə kilo balıq tutdun? Bugün haradasa olardı qaqa, 15 kilo olardı. Bəli. Yaxşı, bərəkətli idi. O bir dənə göstər bu
Bəh. İndi gəldi, balığın başıdır. Çəkinin başıdır, çəkin. Buradan... Baş deyir əvvəl. Maskalanın kəyinin adı nədir? Belə yanında, narası buğuz var, nəsə? Gəl özündə otur, bir çəkin əvvəl. Elnur olan yerin adı nədir? Kutsit, Kutsit, hə, Kutsit-ə buradan salamlar var, çoxlu Kərbəlayı Elnura. Sonra Kərbəlayı Zamiq qardaşımıza. Və o bazarda işləyən Azərbaycanlılara salamlar var, çoxlu-çoxlu. Balıqçılara. Hə, Elnur, qaqa gelmişik, bir günlə qəşək. Sazanlardan tutmuşuq, səni göstərdim, bir yaq kamerada. Batcaqda zəng gələmişsin. Gülməmmədov da bir dənə çəki çıxartdı, deyilə. Hə, Gülməmmədov da şaxarlı yerdə. Oturub Elnur yerindən nə, xımır-xımır. Hə, tuturdu. Elnur nətə deyil? Hə, çıxartdıqcanda deyir, abə, Elnurun payı, Elnurun payı. Hə, inşallah Allahın köməkliyi ilə bir də getdi gələn bazar. İnşallah. Yəni hamı işləyir, iş adamıdır. Düz. Sabaha 40 var, qaqa, 40. Gedib o yola verir. Oldu, sağ olun qardaşlar. Hələlik. Hələli.